Sağ olun dostlar. Akşamınız hayır olsun. Bugün biz səs vermədə bərabərik. Artıq 4-cü həftədir. Ferma Reality Show'nun 4-cü iştirakçısı təbii ki bir komandanın istəyi ilə fermanı tərk edəcək. Bugün qırmızılar səs vermə edəcək və qırmızılar artıq 4 nəfər qalıblar komandada. Bir nəfəri fermadan göndərəcəklər. 9 iştirakçı bizim qarşımızdadır, amma buradan çıxanda 8 iştirakçı olaraq Ferma Reality Show'nu davam etdirəcəksiniz. Hər birinizə uğurlar arzulayıram öncədən, çünki gələn həftə etibarən komanda oyunu olacaq. Təbii ki, çıxan iştirakçıya bu aid olmayacaq. Yerdə qalan 8 iştirakçıya bu aid olacaq. 5 nəfər sarılar, 3 nəfər isə qırmızılar fermanı davam etdirəcək. Amma ona başlamazdan öncə nədənsə xəyalla rahib arasında anlaşılmazlıq oldu. Əgər səbəblərini söyləmək istəyirsinizsə, o zaman sizə eşidirəm. Buyur xəyal. Yo, düzdür, anlaşılmazlıq oldu. Nəysə. Danışmaq istəmirəm bu. Məncə ehtiyac yoxdur bu barədə danışmağa. Yəni biz hər şeyi qaydasına, yoluna qoyduq, yəni hər şey. Bir-birimizi başa düşdük. Bunu başa düşdük. Bəs Nərmin, xəyal. Yo, prosto Nərmin əsəbi vaxtında tuş gəlmişdi mənə deyə, ona görə yəni Nərmindən üzr istəyirəm. Yəni orada əsəbi idim. Yəni bəzən mən əsəbi olanda nə danışdığımı, nə də dediyim sözləri bilmirəm. Yəni həqiqətən o qədər çox hissiyatlara qapılıram və sadəcə əsəbiliyim, əsəbi halımı düşünürəm, başqa heç nə. Üzr qəbul olunur və sülhə imza atıram. Onu da demək istəyirəm ki, o zarafat yanı deyilən bir söz idi. Onu da Raminlə zarafatlaşırdım. Heç yeri gələndə xəyal özü eşitmədi. Prosto sadəcə sonra onu abartdılar. Ona görə biraz anlaşılmazlıq oldu. Normaldır hər şey. Bəs xəyal rahibin arasında kim bağışlamalıdır? Məncə aramızda elə bir inciliyi yox. Yəni normal olaraq fermada onun dostluğunu davam edəcək. Əlbəttə, yox, problem yoxdur. Xəyal, bax, qarşı komandadan, əgər o komandanın tərkibində olsaydın, səs vermədə kimin adını yazardın? Valla, mən real danışmaq xoşlayıram. Qarşı komandada deyiləm. Və sadəcə öz komandamızdan da cavab vermək istəyirəm. Mən heç kəsin getməyini istəmərəm. Amma qaydalarımız var. Qaydalarımız var. Məcburiyyət qarşısında sadəcə öz komandamıza cavab verə bilərəm. Digər komandadan heç bir şey. Bəs gələn həftə sarılar yenə 2 həftə ərzində apardıqları o mübarizə formasında mübarizəni aparacaqlar, yoxsa sadəcə biz çoxluqdəyə bizdən də bir nəfər getməlidir deyə düşünürlər? Buyur, hər şey ola bilər. Buyur, Azad. Hələ yeni planlar var, Azad. Planlar çoxdur. Hələ o qırmızılardan bir nəfər çıxır deyənə çox güman ki, bizdən bir nəfər oğlanlardan qırmızılara keçəcək. Düz bizim planlarımız hazırdır. Bəli, bizdən bir nəfər çıxmalıdır. Artıqdır. Artıq olan kimdir, Azad? Mən. Amma söhbət oğlanlardan gelir. Bizdə olan artıqlıqdan. Bizdə oğlanlar artıqdır. Sadəcə ola bilər ki, mən nə bilim. Əslə, sənin ifadənə əsaslanaraq söylədim ki... Yox, mən yəni opşi komanda, qız oğlan fərq qoymadan dedim. Amma yəni ki, Nailə komandamızda məncə artıqlıq eləyir. Komandamızın artıq üzvü Nailədir. Artıqsan, Nailə? Hə, onlar üçün artıram. Elə bir komanda da yoxdur ki, Nailəni keçirək o komandaya. Ona göndərir, ona göndərir bu komandaya. Nailə fərqlənməlidir, axı. Əslə, yaxşı cavabıdır. Bu cavab digər komandanı əgər özündən çıxarmadısa. Normal. Münasibətlər normaldır xanımlar arasında. Şəbnəmin çıxmaq şərtilə. Niyə? Normaldır, işin qaydasındadır. Buyur, Kamilə. Mənə baxın, elə vəkdir. Mənə loyu elə süs salırsınız, ən çox elə mənim. Yox, belə Allaha şükür, yaxşılıqdır. Yəni, şükür Allaha, bir şey yoxdur. Belə bir ifadə işlətmişdin. Aşıq gördüyünü çağırır. Biz də gördüyümüzü çağırırıq.
Yox, yəni indi Allah şükür hər şey yaxşıdır. Yenə deyirəm, dünənlərdə danışıq olanda dedim ki, yəni Nailə hardasa öz səhvlərini başa düşüb deyənə biraz çəkilib yanıb qıraqda. Onun üçün hələ ki sülhə münamanlıqdır. İndi gələn həftələrdə bilmək olmur. Ya ona verən Allah, ya bizə verən Allah. Görək nə olur. Ümumiyyətlə, kənarda sizə baxan insanlar birisi nəyi düşünür? Nailədən nə istəyirlər? Nə veriblər, ala bilmirlər? Bax, insanlar belə düşünür. Nə söyləmək istəyərsiniz həmin tamaşaçılara? Sadəliyi vermişik, ala bilmirik. Nailə həmişə sadədir. Amma o sadəlik insanın özündə olmalıdır. Bəli. O nə verilmir, nə də alınmır. Buyurun, eşidək. Həmin tamaşaçılara nə söyləmək istəyirsiniz? Mən öz qaranlıq adıma, tərəflər qalmasın deyə. Mən öz adıma demək istəyirəm, çünki tamaşaçılar bəlkə də məni qınayırlar ki, yəni sakit adamdır, nə işim var ona. Yadınızdadırsa, mən keçən həftə də sizə dedim ki, bir dənə gizli kamera versinlər mənə. Mən yəni deyim də nə var, nə yox. Yəni məni qınamasınlar. Onun üçün də yəni pis indi şükür Allah ya bir iki gündür ya bir iki gün deməsin bir həftədən demək olar ki, bir damcı hardasa yola gəlib Nailə. Kimin sayəsində? Gəlib Azadla, Nahid, bir də ki, Raminin sayəsində. Yəni, tam səmimi deyim ki, yəni, mənlə qırğın elədi heç nəyin üstündə. Yəni, bilmədən gəldi söhbətə, yəni, qabırğı oldu, belə deyək, lor dildə. Söhbətə qoşuldu. Prosta ki, Nahidlə, Azad, Ramin, mənim heç xəbərim yox idi yeri gələndə. Prosta mən əhsəb olanda gedib daha çox yatmağa üstünlüyü verirəm ki, biraz da log salmayayım. Amma bu üç nəfər sağ olsunlar ki, yəni onun başa saldı ki, həqiqətən söhbət ondan gedmirdi. Prosta nədəsə onun adı çəkildi. O heç nədən özündən yəni coşdu daşdı da. Onu da Allah'a şükür sağ olsunlar. Yəni yenə deyirəm ki, məsləhət bildilər. Ondan sonra Nailə çəkildi yandı qırağda. Aranızda ən az danışan təbii söhbət xanımlardan gedir Şəbnəmdir. Şəbnəm üçlükdə də qalsa susacaq. Nə bilim, mənim yoxsa xarakterim belədir. Az danışsam da arada danışıram. Məncə amma sözünün kəsəri var. Kəsəri olur. Sağlıyır. Məncə çox danışmaq yaxşı bir şey deyil. Məncə İnsan belə deyək, özü-özünün quyusunu qazır. Bəlkə də hardasa özü cilovlamağı bacarmayacaq ki, onu xəyal bayaq söylədi ki, hisslərimə hakim kəsilə bilmirəm. Eləmi xəyal? Azadı dəvət eləyə yanımıza. Bunun da səbəbi var. Çünki bilirəm, bayaqdan səbirsizlə həmin məqamı gözləyir. Azad çünki hədiyyə oyununda qalib olub. Bu həftənin çərşənbə axşamı qırmızılar və sarılar arasında olan həm toxunulmazlıq, həm də hədiyyə oyununda toxunulmazlıq təbii ki, Ramil qazandı. Bu həftə onun adını yaza bilməyəcəksiniz. Hədiyyə oyununda isə Azad qalib oldu. Ən çox turnikdən aslı qalan Azad oldu. Ona görə də Azad mənim sağ tərəfimdədir. Gördüyün kimi qarşında Azad 5 zərf var və 5-ində də hədiyyə var. Birini seçirsən və mənə verirsən. Buyur. Bilirsən ki, bizim zərflərin içərisində nə olur? Xəbərin yoxsa söyləyə bilərəm. Yox, bilirəm. Yadından çıxılsa yenə söyləyə bilərəm. Ən çox nə istəyirsən? Heç nə. Apar tulla. Niyə? Sənin hədiyyən telefonla danışıq olacaq və bir saat ərzində telefon sənə veriləcək, istədiyin şəxslərlə danışa biləcəksən. Təbrik edirəm səni, buyur, zərf səndə. Bol şans arzulayıram və təbii ki, bir saat ərzində artıq bir aya yaxındır firmadasız. Kimin üçün darıxmısansa, kimin üçünsə fikirlərin varsa, təbii ki, dərdini paylaşmaq istəyirsən, əgər varsa, təbii ki, olmasın. Bir saat boyunca ürəkli danışacaqsan. Keçək qırmızılara. Qırmızılar birazdan, bir neçə dəqiqədən səs verməyə başlayacaqlar. Yəqin ki, hədəfiniz bəllidir. Onun üzərində dayanacaqsınız, yoxsa dəyişiklik olacaq. Buyur, Ramin. Bir fikri var da. Ramin'in bir fikri var. Ramin'in fikri təsiz dəyişmir. Təbii ki, həmin fikirdə. Amma arada dəyişdirirlər Ramilin fikrini. Kim? Komandanın üzvləri. Onlara elə gəlir. Mənim fikrimi kimsə dəyişdirə bilməz. Ötən dəfə rahibi yazmışdınız. Anarı çıxarmaq istəmirdiniz. Təbii ki. Fikriniz dəyişdi. Fikrim dəyişmədi. Sadəcə o anar orada çıxdı ki, mən rahibi güclü görürəm. Mən dedim, rahiblə güclüdürsə güclü ilə yarışa bilərəm. O yüzden. Mənim fikrim əvvəldən rahibidir. Mən anarı burada
axırda da kimi saxlayıb, axırda çıxartmaq istəyirdim. Çünki qoy peşmançılı səsi 2 ay boyunca burada mən bekar qaldım. Sadəcə onu bilərək qaçdı, çox humanist elədim. Bu qədər. Artıq başlayırıq səs verməyə. Qırmızılar səs verəcək və bir nəfərin adını yazacaq. Hazırsınızsa başlayaq. Buyurun əlim. Yaxşı yox. Yaxşı yol ikinci, özün dediyin kimi ikinci şansımdır. Yəni bunda alınmadı. İnşallah üçüncü şansım başqa bir yəni sənətdə ya hansısa bir oyunda, yarışmada gətirsin. Öpürəm, uğurlar sənə. Bu bir oyundur. Oyunda udarsan da, məğlub olarsan da. İnşallah həyatda uzunmarsan, uğurlar. Yazdığım adın da heç bir əhəmiyyəti yoxdur, formal xarakter daşıyır. İlk günlərdən biraz aramızda problemlər olmuşdu, amma vaxt keçsə gördüm ki, yaxşı qızdır. Həm də əlinin düzü var, yaxşı yeməklər bişirir. Hamıya uğurlar. Rahib. Rahib. İki rahib. Kamilə. İki rahib, bir Kamilə. Rahib. Üç rahib, bir Kamilə. Rahib məşəli götür və yaxınlaş mənə. Bunu komandan istədi. Yaxşı elə. Bilmirəm, güclü gördülər, zəif gördülər. Əslində bu bir yarışdır və həftədə bir nəfər fermanı tərk edəcək. Başlayanda əslində ferma həyatına çox yaxşı başladın, neytral olaraq. Amma sonradan qrupun yaranması və təbii ki, sənin burada olman. Eşitmək istəyirəm, buyurun.
Mən sadəcə bir söz deyəcəm. Çox təəssüf edirəm ki, belə tez gedirəm. Gözləmirdim əslində bu qədər tez gedməyimi. Yəni, bu bir oyundur. Bu oyunda kimsə bir nəfər qalib olacaq kimsə. Kim olacaqsa, hal xoş olsun. Bu qədər. Üçlükdə özünü görürdün? Əslində, bəli, amma bu oyundur. Yəni ki, burada hər şey ola bilər. Kimlə görürdün üçlükdə? Kimlərlə? Onu dəqiq deyə bilmərəm, amma özümü görürdüm. Bax, burada 8 iştirakçı qaldı. Hansının qalib olmağını istəyirsən? Tam səminə. Tam səminə. Valla, mən burada... Nahidlə çox aram yaxşıdır, belə deyim, münasibətimiz. Mən istəyərdim Nahid qalib olsun. Başqa sözün var? Başqa? İştirakçılara. Can sağlığı, hamısına uğurlar. Bu məşəl sənin fermada həyatını işıqlandırır. Biz məşəli söndürürük və fermada sənin yarışın bura qədər söylürük. Uğurlar sənə. Görüşək. Ayrılık zor ayrılık, çekilir dert değil sevgilim. Gurbetin soğuk geceleri, alın yazım kaderim benim. Çekilir dert değil sevgilim. Bax belə, dördüncü həftədə artıq bir nəfər Qırmızıların komandasından rahib Ferma Reality Show-nu tərk elədi. Təbii ki, bu komandanın istəyi və komandanın seçimi idi. 8 nəfər qalacaq fermada. 3 qırmızılar, 5 sarılar. Əgər deyir, şər deməsən xeyir gəlməz. Gələn həftə qırmızılar məğlub olarsa, üçlü olaraq qalarlarsa və bir nəfər göndərmək lazım deyirlərsə, kimi seçməlidirlər öz aralarında? Təbii ki, gələn həftə zəif oyun göstərəni. Mənim əvvəldən prinsipim buydu. Sadəcə olaraq, həmin göndərilən 3 şəxs bu prinsiplərə uymadı deyə mən bu hərəkət eləməli oldum. Onları uzaqlaşdırmalı. Amma biz üçümüzün arasında söhbət də olub ki, kim zəif oyun göstərsə, mən zəif oyun belə göstərsəm, məni yazmağa razılıq vermişəm. Bax, 3 şəxs söylədin. Birinin Nailədir təbii ki, Nailənin olması nəzərdə tutulur. Digər komandada və 2 nəfər isə Rahib və Anar. Mənə elə gəlir ki, burada Rahiblə... Rahib mənə elə gəlir qurban oldu, həqiqətən. Mənə elə gəlir, Anarın qurban oldu. Bu qədər. Bax, o insanlar yoxdurlar. Adlarını çəkdiyiniz insanlar yoxdurlar. Hər şey qaydasında olacaq sizin üçün. Artıq qaydasındadır, bir həftə dava yoxdur. Görünürdür. Arada gəzən yoxdur. Bu qədər. İstərdim bu sözdə yox, əməldə də bugündən sonra belə olsun. Məncə, inşallah olar. Hər birinizə uğurlar və sizi göndəririk fermaya. Çox sağ olun. Gedirsiniz, gələn həftənin bazar ertəsi komanda oyununda görüşənədək. Özünüzə yaxşı baxın. Gecəniz xeyirə. Fermada bugündən sonra 8 iştirakçı mübarizə aparacaq. Gələn həftə yenə görüşəcəyik bax bu məkanda. Yenə də səs vermə olacaq. 8 iştirakçı gələcək, amma 7 ayrılacaq. Çıxan kim olacaq? Bunu gələn həftənin bugünü biləcəyik. Özünə yaxşı baxın. Hələlik. Bir dəfə müəllimimiz gəlməyib. 13 nəfər uşaq idik. Evdə 3 qız idi. Qalın oğlan idi də. Müəllim gəlməyəndə də ced də. Dərsi keçən yox, bir şey eləyən yox. Hamımız qaçmışıq şeyə, qəbirsanlığa, iyidə əncir yeməyə. Nar eyv, heyvazad var da. Payız təzə-təzə başlayıb. Noyabr, oktyabr zadayda. O üçün qəbirsanlıqda qəbirlərin üstə çıxmışıq. İyidən bir, iki-üç iyidən. İki-üç çıxıb ağacın başına oğlanlarda. Orada da mollalar
uşaq görəndə bilirik ki, idə yeməyə gəlirsə, ancaq bizim uşaqlardır da. Abi, bir də gördüm, oradan Molla Qazaqsa gələndə, qızda oğlanın hamı qəbirlərin üstündə tullandılar, başladı qasmağa, bizdə Abdullah var, Yadullah idi, Abdullah deyil. Şəndə Şalvar içdi, qaldı ağacın üstündə, o sürpriz əcələr oldu, Molla gəlib çamaqla belə. Səni məhcəm dəmirdim, ben çamaq da yerim, gedim, gəlirəm. O sürpriz oldu, içini vurursam, ben arasını, içindən şey düşün. Molla bilir mi? Bir dənə vursa bu da. Bizdə bir sinif yoldaşım var, onun babası rəhmətə getdi. O da Əhməd kəndindədir. Elə oldu ki, biz də məktəbdən sonra hamıda ac, haradasa bir deyim də səhərdir. 18-20 nəfərə yaxın uşaq idi, hamısı Rus sektoru, acgözdü uşaqlardı. Deyir ki, hə, yas yerinə gedirik yemək, o da deyib ki, əbəs mən gedirəm, elə bir dərsdən caz aldıq. Biz siz də dərsdən qutarmaq sonra gəl. Nəsə qadın alın demək, nətər olub, elə bir əqazıcısı 2 dənə yas olubmuş. Biri elə bir o başda, biri də bu başda. Başım gedib girmişəyə, Allah rəhmət eləsin, Allah rəhmət eləsin, oturub yemişmişəyə, Allah rəhmət eləsin. Sonra bir də başımıza qaldırandı, gördü ki, başqa kişidir. Təzdən dağdala verdi, çıxdı qalmır, indi gedmişəyə. Sonra soruşur ki, burada bəs başqa ölən var. Deyilər ki, hə, bir də o bir tərəfə yox. Başım gedib onu tapmışam, indi süfrə açıb, onu heç kəs yemək yemir. Deyir, nə olum, niyə yemək yemir, nədir? Deyir, biz uşaq başqasını yemiş. Amar əksəl Burada nə oldu, nə qaldı, hamısı burada qaldı. Yəni... Gəncəm bir yaxşılar. Ocağın başında, denən ki, dur ayağa, denən ki, burada nə oldu, nə qaldı, hamısı burada qaldı. Ocağın başında, hamısı ocaqda qaldı. Oyundur da, həyatdır. İndi hər şeydə, bir şeydə bəxtu gətirə, bir şeydə gətirməz. İndi burada da belə alındı. Qaldı ki, xəyala, biz xəyalla... İnşallah həyatda bəxtu gətirsin. Adam olur, sözümüz çəp gəlir, amma biz xəyalla... Kankaydı. Belə bir şey. Hədiyim, sabah gedirəm. Gedirəm, özüm də. Həsrət, yavuş. Kama, suplarımdan ötə darxacam, kama. Həftədə bir dəfə gələrsən ki, bir banka verirəm. Gələ bilərsən. Qonaq üçün gələ bilərsən. Düz gün alıb da orada bir banka doldur verir. Yolum uzaqdır, yalan deyərəm gəlməyə, amma... Alınarsa gələrəm. Yol uzaqdır, hə, Qaradağ. Bu gün mənə tərif eləyib, ki, yeməyi daxtı pişirir. Doğan yerin buradır, əslində, buz düşdü, vurur. Bak, siz ən əvvəl, siz mehribanınız, hətta mafiya oynayanda mən özümü öldürdüm kimi Abalovska, Abalovska, sən Kaman Abalovska gəlirdin. Abalovska demişdən, onun yanında. Sən Kaman Abalovska gəlirdin, sonra aydın olur ki, sən alınırsın, ya Kaman sən Abalovska gəlirdin. Arada bir və düşmən oldu. Bambıl xəyali öyrətdi bunları mafiya oynamağı. Sən Xuliya Səsar gəlir, sən də Qvadalupa. Mehriban düşməsin. Qvadalupa. Qvadalupa. Yox, Viki idi qızın adı. Yox, Viking ola. Viki idi, hə Viki idi. Nə göndərəsən, rahat edin. Salam. Dənəyə sabah rahibin necə yola salırıq biz? Nəsə, yaxdırıq onu sərtizini dur çıxır. Özü gedin, gəl qapılığa döyübəyib, sağ olun. Sən get yat, səhər tezdən durasın. Rahib, sən get yat, səhər tezdən durasın. Get bir dənə otağa, birazdan gəlsin. Get, get, get. Yox, ayır. Sabah tezdən durur. Yox, axşam durub nə, şey, axşam nə deyir? Ha, almam var, acımışam. Get o saat üçdə nə alma, qurban olacaq. İndi birincin, ikincin evdə belə ayrılacaq, belə rəsk. Azad, başına durma, oturlığa görə, nə olar? Rahib, get yat, saat tez durmasın, get. Gedirəm. Gedirəm yoxa, get lan. Krasovka ilə yat. Düzdə, krasovka ilə yat, padyon verən kimi duraya qədər. O gün deməli, gecə baxıram, Nailə qısa qol gör qısası var. Niyə, sən krasovka ilə gəlmişdin ki, buraya gələndə? Bu zəqqabda gəlmişdin. Adə,
Nailənin o qısa qol göy kurtkası var ya, onu giyinib belə yatıb. Saçını da burdan yığıb. Evi bir dənə fiti gözləyir ki, fit versin də dursun qaçsın pastelindən. Allahın üstü belə yatıb, bax belə. Əllərini belə tutub diyabı hazır yatır. Nərmin üzü üstə yatıb, ayaqları azad belə kravatdan aşağı. Bir maşın vurub, onun arxapısı da ayağından çıxıb. Şəbnəm yatıb, əlini belə qoyub, yorğanda tam çəkib başına. Ha, necə yatırsın, əli ev yorğanı çəkib başına. Ay rahib, gət də qaçda. Yaxşı gecə, öz xeyirə qalsın. Xeyir. Sağ salamat. Yeri dayı, Bakının daşından torpağına salam deyəsin. Mənə belə bir ev ya, səhər gedir də, səhər gedir. Get otaqla vidalaş. Kızım gel mama kurba. Bu fikir var. Qadaş gedirə qadaşı birin yola salır. Oyadmışam görürəm durmur qulağına pıçıldır. Deyildi. Hə
ya. Leyli sələ çata bilmirəm. Ayrılıq, ayrılıq, aman ayrılıq. Hər bir dərdən olan. Bir dəqiqə. Səbirli qazansın, yəni bu oyun səbirsi təmkin olmalı. Ama bizdə də səbir ne çox var. Qızım! Nə oldu? Rahat mı cəxin bu? Aaa, güzel. Kimin cəxin? Ama hədiyə görə çox sağ olun. Sağ olun. Bu sürpəyə yerləşmədi, onu bir atalım. Həm ha zamanı. Bu bir sende kim ay? Yaptım da hasını satamadan bitmedim. Abi ne yapıyorsun lan? Esas bunu seçtim. Romantika. Hen had sana var. Sözüm anı geldi. Şerbi! Yok ki rahat gelen Şerbi! Bizi yanında sağlar. Aa, akıllı. Çabuk. Abi yola sağlık, ne fikirlersen, güzel sözlerim. Bakı sözünü görəyim kimi. Toz bağdan öv, daşından öv. Bakı yazısını görəndə düşərsən plakatın bu hərfini yaparsan. Siz nə atomsuz duranı sıyır, dur. Davada götür 5-3 bayraq. Sağ ol. Davada götürəcəm. Gidiyorum bütün aşklar yerimden. Gidiyorum kokun hala üzerimde. Sana korkular bıraktım bir deli başlangıçlar. Bir kendim bir ben gidiyorum.
Bilərdim, mən keçmişəm, bəxtimə xərəblərdim. Gəl, ev yoxdur. Ağzın açın, mənə baxır. Düz sizdən, gəl. Ay, vələ. Şəbir. Bayaqdan niyə ora açılamırsınız, mən də yığım. Sən mama üçün yığ, mama üçün yığ. Yine usta geliyor. Geç koyar ha.